Ay nənə, bir nağıl da de. Ömrüm günüm, yat daha. Hamısını indi desəm, nağıl qalmaz sabaha. Can nənə, de birini də. Ağrın alım, sözə bax. Evimizdə səndən savay gör heç varmı bir oyaq? Gecə keçib, ev soyuyub, hənir gəlmir ocaqdan. Taxt üstündə məstan pişik odur, yatır bayaqdan. Ört üstünü dərdim mənə. Bax, eşikdə yel əsir. Qar yağırmı? Elə yağır. Sazaq qılınc tək kəsir. Belə yağsa qar sübhəcən yolu izi örtəcək. Kirpiklərin lap qovuşub cırtdan bala. Yat görək. Nənə yığır düyüncəyə iynəsini, sapını. Küləyərdən taqqılladır pəncərəni, qapını. Körpə çəkir təzə güllü yorğanını üzünə, gözlərini yumur, amma yuxu getmir gözünə. Ay nənə, o kimdir elə pəncərəni bərk vurur? Heç kim deyil, yat ay bala, yeldir, qarı sovurur. Bir gizilti duyur uşaq vücudunda bu ara. Həsrət donan gözlərini zilləyərək divara, çarpayının baş ucunda öz əli ilə asdığı şəklə baxır. Fikrə gedir qucaqlayıb yastığı. Bəs ay nənə, atam indi haradadır görəsən? Buy başıma nələr oğul, yatmayıbsan hələ sən. Axı nənə, heç demirsən atam haçan gələcək. İndi onu səngərdə bəs üşütmürmü qar külək? Ömrüm günüm, körpə quzum, qurban olum adına. Niyə köks ötürürsən o düşəndə yadına? Atan yazır, elə xoşdur bu tərəfdə havalar. Deyir oğlum darıxmasın, görüşərik bu bahar. Bağçalarda çiçək açar, gül övşənar, yasəmən, qaranquşla bir zamanda qayıdaram kəndə mən. Heç darıxma dərdini alıb. Atan gələr o zaman. Sənə çoxlu nağıl deyər əsgərlikdən, davadan. Diyat, indi gecə keçir. Onda nənə, ay nənə, qoy kəsməyək ağ toğlunu, qalsın atam gələnə. Yaxşı bala, qoy bağlarda çiçək açsın, nar, ərik, sağlıq olsun. Ağ toğlunu atan üçün kəsərik. Mən eyvana xallı sallamanan evi bəzəyər. El qaydası süfrə açar, qohum qonşumuz gələr. Sən atanı qucaqlayar, üz gözündən öpərsən. Qoca baban saz köklüyüb, nağıl deyər sübhəcən. Körpə güldü, həsrət qonan gözlərindən uçdu qəm. Öpdü onun xəyalını indi özgə bir aləm. Qaranquşlar uçub gəldi, açdı çiçək, güldü yaz, qucaqladı atasını. Sonra kimsə